Vadil Ümid, kendimize şehit geldi. Ucar rayonunun Alpı kent sakini, şehit əsker Fərzəliyev Fərzəli Əlmürsəloğlunun əziz xatirəsinə. Kendimizə şehit geldi. Dünya belə qalan deyil. Dilə geldi şehit ruhu. Dediklərim yalan deyil. Şehit ruhu neler dedi? Şad etmədiniz ruhumuzu. Bir əsker də itirdiniz. Qarışdırdıq yuxumuzu. Sanki qəfil sillədəydi. Sözlər məni yaman tutdu. Qara torpaq indiyəcən, gör nə qədər şəhid uddu. Ana tabutu görəndə, xoş gəlmisən çığırmışdı. Gedəndə xoş getdin dedi. Ana vətən çağırmışdı. Gül qoxulu bir məhəbbət açılmadı. Yetim qaldı. Az qalmışdı gəlməyinə. Fəqət fələk onu aldı. Sevgi vardı ürəyində, sevdiyini açıqlayıb. Torpaq ona ana oldu, balasını qucaqlayıb. Xəzəl oldu ömrün, günün, daha gəlməz səsin, ünün. Çıxıb getdin kəndimizdən. Bu yerlərə düşməz yönün. Bəzən yaddan çıxıb gedir bu həyatda olub keçən. Tarixlərə düşmür hamı, qartallar da zirvə seçən. Bezmək olmur bu dünyadan, sinələrin sitəmi çox. Pay olsa da qəm, sevincdən, bu taleyin rəhimi yox. Qaçqın, köçkün milyondan çox, minlərlədir şəhidlərim. İslah olmaz düşmənlər var, milyonlarla şahidlərim. Dinc insana güllə atan cəzasına çatsın gərək. Ya Rəb, özün çat imdada. Düşmən yasa batsın gerek. Vadil ümid ümidlüdür. Gediləcək çox dərinə. Hücum əmri veriləcək. Azərbaycan əskərinə. Hücum əmri veriləcək. Azərbaycan əskərinə.